Hər vaxtınız xeyir, necəsiz? Bugünkü mövzumuz dil qaydaları haqqında olacaq. Gəlin baxaq, hansı bəndlərdə xoal haqqında məlumat verilir. Evkalip ağacının yarpaqları, koalanın bədəninin uzunluğu, koala Avstraliyada yaşayır, koalanın suya olan ehtiyacı, koala otlayan heyvandır. Baxsaq ki, A variantda fikir bitməyibdir, yəni cümlə şəklində deyil. Bizə deyir, məlumat verilir. Bitmiş bir fikir ifadə edən cümlə, baxın, fikir verin. Burada bitmiş bir fikir ifadə edən koala Avstraliyada yaşayır. Cümlənin sonunda nöqtə var. Diqqətli olun. Koalaların suya olan ehtiyacı, bu da söz birləşməsidir. Ola bilməz. Amma D variantına baxın. Koala otlayan heyvandır. Baxın, C-də və D-də cümlə bitmiş bir fikir ifadə edib və nöqtə qoyulubdur. Gəlin baxaq, bunları bilməliyik. Söz, söz birləşməsi, cümlə. Söz və söz birləşməsi müəyyən anlayışı ifadə edir. Cümlə isə fikir bildirir. Gəlin baxaq, heyvan sözdür. Bir dənə söz olanda sözdür. İki sözün birləşməsindən olan, iki və ya daha artıq sözün birləşməsindən söz birləşməsi. Cümlə isə bitmiş bir fikir ifadə edir. Koala kisəli heyvandır. Baxın. Heyvan sözü bir anlayışda sözdü. Artıq kisəli heyvan iki sözü birləşməsinə əmələ gəlir və məna daha da konkretləşir. Amma kisəli heyvan olan hansı heyvandır? Koala kisəli heyvandır. Burada artıq fikir tamamlanır. Fikir daha aydındır. Yəni cümlə şəklindədir. Gəlin baxaq. Verilmiş söz sıralarını cədvəl üzrə qruplaşdırın. Meşə heyvanı biz indi söz birləşməsi və ya cümlədirsə ayıracağıq. Meşə heyvanı nədir bu? Meşə heyvanı söz birləşməsi. Koala meşə heyvanıdır. Bu cümlədir artıq. Sonunda nöqtə varsa bitmiş bir fikir ifadə edir və cümlədir. Gəlin baxaq. Buna bir qoyacağım, buna iki kodlayacağım ki, alt-alta yazanda siz özünüz rahat yaza biləsiniz deyə. Deməli, meşə heyvanının söz birləşməsi oldu. Koal meşə heyvanıdır. Artıq bu cümlədir. Tenrekin iynəsi çoxdur. Bu nədir cümlə? Tenrekin iynəsi artıq nədir? Söz birləşməsi. Güclü xortum söz birləşməsi. Filin xortumu güclüdür. Bu nə olacaq cümlə? Tənbəl koala çox yatır. Bu nədir cümlə? Tənbəl koala söz birləşməsi, ağacın yarpağı söz birləşməsi, ağacın yarpağı yaşıldır cümlə, qəribə heyvan söz birləşməsi, kenguru qəribə heyvandır, bu isə cümlədə yazıb qeyd edəcəksiniz. Tapşırıq C. Verilmiş söz və ya söz birləşmələrindən cümlələr düzəldin. Gəlin baxaq, Adil yaxın dostuna nağıl kitabı bağışladı. Adil yaxın dostuna İkinci cümləmizə keçək. Nənə bayram axşamı şirin çörək bişirdi. Nənə bayram axşamı şirin çörək
üçüncü cümlemize keçelim. Murad'ın kiçik bacısı rəqs dərnəyinə Murad kiçik bacısını rəqs dərnəyinə apardı. Murad kiçik bacısını ya da inik demeyiz aparır. Sevda rəsm albumuna gözəl şəkillər çəkir. Sevda. Rəsm. Rəsm albumuna gözəl şəkillər çəkir. 5 Baba hər axşam nəvəsinə maraqlı nağıl danışır. Maraqlı nağıllar danışır. Baba hər axşam nəvəsinə maraqlı danışır. Cümlədə sözlər arasında əlaqə yaratmaq üçün çox zaman onlara şəkilçilər artırılır. Aqil pəncərədən baxır. Artıq bizə fikir verdinizsə, mən də şəkilçilər artırmış oldum. Keçək indi isə iş dəftərinə. Gəlin, baxaq. Verilmiş sözlərin əvvəlinə uyğun gələn sözləri əlavə etməklə söz birləşməsi. Düzəl, heyvan. Məsələn, nadir, heyvan. Məsələn, qeyri-adi, maraqlı heyvan. Meşə, yaşıl meşə, gözəl meşə, ağac, hündür ağac, yaşıl ağac, bulud, qara bulud. Məsələn, güclü külək, dalğalı dəniz. Baxaq, sözlərin və ya söz birləşmələrinin ardıcılığını tapmaqla cümlələr yaz, sözlərə uyğun şəkilçilər əlavə edin. Zolaq, deməli, zolaqlı tenrikin bədən temperaturu dəyişir. Deməli, birinci bunu seçdik, ikinci bu, üçüncü bu. Heyvanın dərisi örtülmək xırda tikanlarla. Heyvanın dərisi xırda tikanlarla örtülüb.
sürü şəklində ceyranlar yaşamaq. Deməli, ceyranla sürü şəklində yaşayır. Sürü şəklində yaşayır. Nöqtə. Zəngin su ilə evkalipt ağacının yarpaqları. Evkalipt ağacının yarpaqları su ilə zəngindir. Söz və ya söz birləşmələrini istifadə etməklə kiçik mətn qurun. Kəndin kənarı, sıx meşə, dovşan, sincab, ağac dələn, turac. Dərsdən sonra kəndin uşaqları meşədə dincəlmək, oynamaq. Yaxşı, gəlin quraq. Kəndimizin kənarında sıx meşə var. Daha sonra meşədə gəlin heyvanların adını sadalayaq. Dovşan, sincab, ağac dələn, turac, turac kimi heyvanlar, quşlar yaşayır. Yaşayır. Kəndimizin uşaqları dərsdən sonra meşəyə gedirlər. Dostlar, mən burada abzas bıraxmadım. Siz ama abzas bıraxın. Baxın, boşluq mətn olduğu üçün ilk cümləmizi abzas bıraxmamız mütləqdir. Onlar meşədə meşədə dincəlir, oyun oynayırlar. Bu cür şəkildə yazıb qeyd edirik. Bugünlük bu qədər. Hələlik.